Salam, hörmətli idman əvəzkarları. Uzun fasilədən sonra bu çempionatın iştirakçıları, yəni bu müddət ərzində 30 nəfərə çatmışdır. Lakin bugünkü çempionatda 15 iştirakçı var və bu 15 iştirakçılar Azərbaycanın 2-ci mütləq çempionatının ilk seçmə yarışında qüvvələrini sınayacaqlar. Xatırladaq ki, Bugünkü çempionatın rəsmi aparıcısı Murad Dadaşovdur. Murad Dadaşov bugünkü seçmə mərhələnin yarışlarını daha da baxımlı edəcək. Yəni, cazibədarlıq, möhtəşəm, möhtəşəm çempionat olduqca cazibədar olacaq. Artıq yarış iştirakçılarını ringə dəvət edirlər. İndi siz ətraflı olaraq 15 iştirakçının hamısı ilə tanış ola biləcəksiniz. Ruslan Məmmədov ringə yaxınlaşır. Növbəti döyüşçü Elşən Süleymanov. Xatırladaq ki, bugünkü döyüşü, bugünkü yəni seçmə mərhələ yarışlarını mənimlə birgə cüdo üzrə əməkdar məşqçi, Ordu İdman Klubunun baş məşqçisi Ruzbeh Vəliyev aparır. Və biz bugünkü yarışda Ruzbeh ilə birgə döyüşləri şərh etməyə çalışacaq və bir çox anlaşılmazlıqlara aydınlıq gətirəcək. Artıq 5 döyüşçü ringdədir. İndi isə ötənilki 1-ci mütləq çempionatın qalibi Yasəb Mehdiyevin qardaşı Rasəb Mehdiyev ringə daxil olur. İndi siz Qədiyev Mehdini gördünüz. Qədiyev Mehdi xatırladım ki, ilk döyüşlərdə iştirak etməyəcək. Yəni, tələb müqabili olmadığından rəqibinin olmaması. Qədiyevə imkan verir ki, o artıq ikinci döyüşlərdə qüvvəsini sınasın. Kamran Məmmədov Şamaxı idmançısıdır. Bakı şəhərində Eldar Məmmədov da. Eldar Məmmədov Bakı. Ümumiyyətlə, gördüyünüz bu idmançılar hamısı müxtəlif növ
idmanlarda yarışıblar, məşğul olublar. Bir qədər ətraflı bunların hər birinə bağlı, bir qədər ətraflı məlumata onların məhz döyüşləri ərəfəsində siz tanış olacaqsınız. İndi isə sadəcə bunlar hamısı ringə dəvət olunur. Emin Abbasov ringə daxil olan döyüşçülər arasında artıq 11-cidir. Daha xatırladım ki, daha 4 döyüşçü ringə daxil olmalıdır. Bu qəhrəman da Bakı şəhərindədir. İyi yaşasın da. Daha bir istəyirsiniz. Bakı şəhər sakini Röşen Karimov. Röşen Karimov. Röşen Karimov. Daha bir istəyirsiniz. O da Bakı şəhərindədir. Samir Hüseynov. Bəli, indi Samir Hüseynov ringə yaxınlaşacaq. Bu, bugünkü seçmə mərhələnin sonuncu iştirakçısıdır. Bir daha xatırladım ki, bugünkü seçmə mərhələsində artıq 15 iştirakçısı var. Qadaşı döyüşün əsaslandı olan bu müsələk deyib bizi bugün ilk dəfə Bakı qaydası zamanı istəyirsəndir. O da görəcə Bakı qaydası zamanında bizi təşəkkürsən. Nə almışlarımız? Çox güzel. İlk mütləq çempionatdan fərqli olaraq bu dəvəki çempionat artıq 8 gürşəli ringdə keçirilir. Yəni bu 8 gürşəli ringi də istehsal edib Bakı fəhləsi zavodu və Bakı fəhləsi zavodunun rəhbərliyinə də biz minnətdarlığımızı bildiririk. Çünki bu ringin yaradılması və quraşdırılması azərkeşlərin qaydasız döyüşə olan marağını bir daha artırıb. Hörmətli İqbal ustası Təvran Həşkəldov. Boyu 1 metr 76 santimetr, çəkisi isə 76 kiloqramdır. Onu da sizə çatdırmaq istərdim ki, Ruslan yəni anketi doldurduqda özü haqqında bir qədər qısa məlumat verib və qısa məlumatda o belə bildirir ki, 6 ildir sərbəst güləşlə məşğul olur və son vaxtlar sərbəst güləşdən başqa boksa və samboyda maraq göstərməyə başlayıb. Yəni onun hobbisi desək, bir nəfəsə dayanmadan bu idmançı 40-45 kilometr qaçır və gün ərzində müntəzəm olaraq 4-5 saat məşq edir. Bir qədər əvvəl hazırladığım kimi, Ruslan anketində də bu halı qeyd edib ki, o təslim olmağı sevmir və qalib gəlməkdən xoşu gəlir. Nə etmək olar? Biz də Ruslana ancaq qələbə dolu sevinclər arzulayırıq. Arzu edirik ki, Ruslan öz arzusuna çatsın və bu ringi qalib kimi tərk etsin. İndi isə Elşən Süleymanov, yəni uzun yoxlamadan sonra ringə daxil oldu. Yəni, biz indi cəzbedici, möhtəşəm bir qarşılaşmanın şahidi olacaq. Yəni, döyüş başlayır. Xatırladım ki, Ruslan sarı geyimdə. Elşən Süleymanov isə qara geyimdədir. Döyüşçülər hələlik kəşfiyyat xarakterli gedişlər edirlər. Yəni, Ruslanı Elşən Süleymanov həyata keçirir, lakin Ruslan tez ilə ayağa qalxır. Elşən Süleymanov bir qədər rəqibindən daha üstündür və biz burada görürük ki, Elşən Süleymanov indi Ruslanı döşəyə sıxmaq istəyir. Artıq onlar barter vəziyyətində mübarizəni davam etdirirlər. Fərlan müəllim
üstünlük yuxarıdakıdır. Biz qabaqçı çempionatlarda Royce Gracie'nin bilə-bilərək alta getməsi və altdan sonra çıxıb boğucu, ağrıcı bənd işləməzmələrini görürük. Yəni bu adətən... Elə indi də biz şahid olduq ki, yəni Ruslan altlı da olsa, o altdan zərbələr endirirdi rəqibinin başına. Bəli, bəli. Yəni ki, bu bir... Artıq indi isə biz tamam əksinə burada qarşılaşırıq. İndi Ruslan rəqibinə zərbələr endirirdi. Biz indi görürük, doğrudan da indi ayaq üstə, ikisi də güləşçidirlər. Sərbəst güləşə və bir-birlərini yıxmaq, bir şey etmək çətindir onlar üçün. Çünki adətən bir texnikalı, bir idman növünün ustaları bir-biri ilə daha çətin döyüşürlər. Onların döyüşü daha uzun olur. Nə qədər ki, məsələn, boksçu ilə güləşçi çıxanda və yaxud ayrı-ayrı, deməli, niyə görə? Hər bir idman növü, o öz idman növünü öyrənəndə onun təkcə... Elşən Süleymanov 74-cü ildə doğulub. O Füzulinin Qaraxanbəyli kəndindəndir. Hal-hazırda Qaradağ rayonunun Ləkbatan qəsəbəsində yaşayır. Elşan demək olar ki, birinci dərəcəli idmançıdır. O da sərbəst güləş üzrə. Deyəm ki, bu qaydasız döyüşlər başlayanından sərbəst güləşçilərin nüfuzu daha da artdı. Çünki qaydasız döyüşlərdə həmişə nədənsə qabaqlar belə fikirlər var idi ki, ancaq karateçi, boksçu, kungfu bunlar döyüşə bilirlər. Güləşçilər bu... Lakin güləşçilər qaydasız döyüşə çıxıb bu halı yəni heçə indirdilər ki, yəni güləşçilər ən yaxşı döyüş aparanlardır. Və hətta məsələn, hamı bilirdi ki, judo, sambo, güləş, onlar döyüşə biləndə sərbəst güləşçilərin bu qədər, deməli, sərbəst güləşçilərin qaydasız döyüşdə belə yaxşı, deməli, onların nəticələri olmağını gözləmirdilər və Amerikada da həmin söyledik, yəni ki, güləşçi bir o qədər fikir verilmirdi. Biz həmişə baxsaq kinolarda da taekwondo, karate, nə bilim, cürbəcür adını bilmədiyimiz döyüşlər var. Ancaq ki, belə qəşəng idman növü ki, sərbəst güləş. Bəli, Ruslan, Ruzbey, özür istəyirəm, Ruslan deyəsən bir qədər fəallığı ələ almaq istəyir. Belə bir halda, deməli, Elşəndə də üstünlük tamamilə. Çünki onun ayaqlarını da çıxardıb kontrol eləyə bilmir aşağıda. Adətən aşağıdan kontrol etmək üçün gərək ayağında heç olmazsa tutasan ki, rəqib tərpənə bilməsin. Burada üstünlük Elşəndədir. Belə halda indi döyüş Elşənin üstünlüyünə də qutara bilər. Bu əsl əlbəyaxa döyüşdür və burada hərçənd ki, bəzi yerlərdə bu döyüşü qladiator döyüşü adlandırırlar. Hələ bizim müəyyən qəzətlərdə də bu çap olunmuşdu. Hansı ilə ki, biz razı döyürük. Bu çox qəşəng bir idmandır, kişi idmanıdır. Daha doğrusu deyək. Elşən həm də rəqibinə başla da zərbə indirir. Bəli. Bu döyüşdə Elşənin üstünlüyüdür. Çünki o yuxarıda saxlama saxlayıb və zərbələr indirir. Bir-iki belə zərbədən sonra ola bilər ki, Ruslan bir daha döyüşü... Görürsünüz onun deməli sekundantı. Bəli, bəli, bəli. Biz bu günləri, yəni bu döyüşdə, ilk döyüşdə sekundantın ringə dəsmal atması ilə qarşılaşdıq. Ruslan onun ilk qələbəsidir. Məşqi dəsmalı atdı ringə, o da demək ki, döyüş artıq bitir. Ruslanın sekundantı məqlubiyyətlə razı olduğunu bildirdi. Döyüşün birinci döyüş, birinci görüş və birinci çox qəşəng döyüş. Deyim ki, belə tempdə gedən hazırlıqlar tərəf. Hər ikisi xarakter göstərdi. Yəni öz... Deyim ki... İndi döyüşün hakimi Elşənin əllərini yuxarı qaldırır. Lakin baxmayaraq ki, bunlar bir qədər əvvəl bir-birini döyürdülər, indi isə əsr qardaş kimi öpürür. Bəli, mən sizə bir haqqa demək istəyirəm ki, yəni bu döyüşləri qladiator döyüşü adlandıranlar belə bir hala baxsınlar və qladiatorların bir-birinlə beləcək qucaqlaşmalarını bir də daha bilsinlər ki, bu qladiator döyüşünün prinsipi döyüşənlər bir-birini öldürməlidir. Burada bu döyüşə qladiator döyüşü demək olarmı? Bunu özünü deyən adam özü o qədər deməli idmanın tarixindən başı çıxmır ki, bu döyüşə qladiator adı verir. Yəni, bu döyüşdür, ancaq prinsipdə burada ölüm yoxdur. Biz görürük ki, döyüşçülərin hamısında demək olar kişiliyi var ki, sən də...